Sədiyə günəyən uşaqlar kitabları. Bir gün var idi, bir gün yox idi. Bir dənə Sanay xanım adında çıqqılı qız var idi çə? Momam-babası onu çox istərdilər. Bir gün Sanayın maması gətmişdi eşiyə yeməli ala. Sanay da həyətdə oynurdu ki, maması gəldi içəriyə. Mama Sanaya salam verdi və salıları apardı evin içsinə. Bir azdan sonra Sanay da oynamaqdan yoruldu. Getdi içəriyə. Orda mamasını gördü. Otaqda namaz qılır. Sanay özünlə fiçirləşdi. O dedi: "Mama nəmən nə elər?" Sanay getdi babasından soruşdu. "Baba, mama nəmən nə elər?" Babası da cavab verdi: "Nazlı qızım, Mama namaz qılır və Allahdan istəyir ki, biz həməşə sağ və selamet olaq və yağsız iniqanlığımız ola. Nəçə gündən sonra çı sanay oynamaqdan yorulmuşdu. Getdi mamasının yanına. Amacı ürdüm mamasını xoşluyubdu. Sanay çox nə rahat oldu. Sün istirdi maması çox tez toxdu ya. B'dən sanayın fiçinə bizə çatdı, qoca-qoca gətdi o tağa və başladı namaz qılmağa. Sanay Allahdan istədi ki, mamasının halın çox tez yaxşı eləyə. Çox sehmədi ki, sanayın mamasə toxdad və sanay çox sevindi. Sanay mamasını qucaqladı, o öpdü. Daha çox uşaqlar kitabını görmək üçün studiya günəyin səhəsinə qoşulun.